qiymətləndirilməsi üzrə Beynəlxalq Assosiasiyanın qiymətləndirmə və qərar vermə, fərdi və institusional həll yolları mövzusunda 45-ci illik beynəlxalq konfransın açılış mərasimi keçirildi. Prezident Administrasiyasının Humanitar Siyasət Məsələləri Şöbəsinin müdürü Fərəh Əliyeva, Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyevanın konfransın iştirakçılarını ünvanladığı təbrik məktubu oxudu. Məktubda deyilir, biliyin qiymətləndirilməsi təhsil sahəsinin ayrılmaz tərkib hissəsidir. Müxtəlif bilik və bacarıqların yoxlanılması zamanı, nəticələrin obyektiv qiymətləndirilməsi və müasir ölçmə metodlarından istifadə edilməsi böyük əhəmiyyətə malikdir. Qiymətləndirmə və qərar vermə, fərdi və institusional həll yolları mövzusuna həsr olunan hazır ki, konfrans bu baxımdan təhsildə qiymətləndirmənin keyfiyyətinin artırılmasına, eləcə də qiymətləndirmə və qərar vermədə yeni tendensiyaların yaradılmasına öz tövbəsini verəcək. Azərbaycan təhsil sistemində son illərdə bir sıra uğurlar qazanılmışdı. Biz postsovet məkanında müasir qiymətləndirmə sistemini tətbiq edən ilk ölkələrdənik. Sistemin fəaliyyəti cəmiyyətimiz və qiymətləndirməni təşkil edən forumlar tərəfindən indi də yüksək dəyərləndirilir. Ölkəmizdə eyni zamanda beynəlxalq qiymətləndirmənin inkişaf prinsiplərinə əsaslanaraq lazımi araşdırmalar aparılmış və bu istiqamətdə normativ hüquqi baza təkmilləşdirilmişdir. Qərar qəbul etmə prosesində qiymətləndirmənin etibarlığı və daha düzgün qərar qəbul etmək üçün müvafiq qiymətləndirmə üsullarının müəyyən edilməsi aktual məsələlərdəndir. Əminəm ki, 55 ölkədən 300-dən artıq ekspertin qatıldığı konfransınızda qiymətləndirmə sisteminin müxtəlif aspektləri ilə bağlı geniş müzakirələr yeni qiymətləndirmə texnologiyalarının səmərəli tətbiqində və standartların formalaşdırılmasında mühüm rol oynayacaqdır. Hamınıza can sağlığı və gələcək fəaliyyətinizdə uğurlar arzulayıram. Mehriban Əliyeva, Azərbaycan Respublikasının birinci vitse-prezidenti. Təhsilin qiymətləndirilməsi üzrə Beynəlxalq Assosiasiyanın prezidenti Renzi Bennett dedi ki, assosiasiyanın məqsədi təhsilin qiymətləndirilməsi sahəsində elm və təcrübənin inkişafına peşəkar mübadilə vasitəsilə kömək etməkdən ibarətdir. Tədbirdə çıxış edən Dövlət İmtahan Mərkəzinin Direktorlar Şurasının sədri Məlikə Abbaszadə bildirdi ki, təhsildə qiymətləndirmə sahəsində islahatların aparılması əsas müzakirə mövzularındandır. Təhsil Naziri Ceyhun Bayramov ölkəmizdə bu tədbirin təşkilinin əhəmiyyətini vurguladı. Son 6 ildə təhsilin keyfiyyətində xeyli irəliləyiş əldə edildiyini dedi. Əldə olunan nailiyyətlərin gedişatını ölçmək üçün Azərbaycanın bir sıra beynəlxalq qiymətləndirmə tədqiqatlarında iştirak etdiyini deyən Nazir bildirdi ki, oxu bacarığının inkişafı üzrə beynəlxalq tədqiqatı nəticələrinə görə Azərbaycanlı şagirdlərin 2016-cı ildə oxu bacarıqları 2011-ci ilin müvafiq göstəricisi ilə müqayisədə 462 baldan 472 bala yüksəlib. Nazir bildirdi ki, Azərbaycanda məktəbə qədər təhsil səviyyəsinin inkişafı istiqamətində mühüm addımlar atıldı. Son 3 ildə 5 yaşlı uşaqların məktəbə qədər təhsilə cəlb göstəricisi 24%-dən 75%-ə kimi artırıldı. Ad Universitetinin rektoru Səfir Hafiz Paşayev bildirdi ki, təhsildə şəffaf və etibarlı qiymətləndirmə prosesinin inkişafı üçün Azərbaycan əhəmiyyətli irəliləyişlər əldə edib. Sovet dönəmindən qalan subyektiv və qərəzli qiymətləndirmə bilik və qabiliyyətləri aydınlaşdıran imtihan sistemi ilə əvəz olunub. Məhz bunun nəticəsində ölkədə həm universitetin keyfiyyəti, həm də onların məzun etdiyi insan kapitalının səviyyəsi müvafiq şəkildə qaldı. Açılış mərasimindən Kolumbiya Universitetindən video müraciət təqdim olunur. Müraciətdə Azərbaycanda təhsilin inkişafına təhsildə qiymətləndirməyə xüsusi önəm verildiyi, test praktikasının uğurlu olduğu, təhsil sisteminin üzləşdiyi çağırışlara uyğun olaraq tədbirlər həyata keçirildiyi vurğulanır.